Bu gedişlə bölgədə müharibə qurbanına çevrilən Fələstinlilərin yurdlarından köçməkdən başqa çarələri qalmayacaq. Təbii ki, onlar buna qəti şəkildə qarşı çıxır. Trump administrasiyasının Qəzza zolağındakı Fələstinliləri bölgədən köçürmək planı isə yenidən gündəmə gəlib. Belə ki, Amerika Birləşmiş Ştatları anklavdakı Fələstinliləri Liviyaya köçürmək planı hazırlayıb. Ekspertlər planın həm hüquqi, həm də siyasi baxımından ciddi risklər daşıdığını deyirlər. Bəs Birləşmiş Ştatların 47-ci administrasiyasının bu cür yanaşması nəyə hədəflənib? Sujetimiz var, izləyək. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump administrasiyası 1 milyon Fələstinlinin Qəzza zolağından Liviyaya köçürülməsi planı hazırlayıb. Əgər Liviya miqrantları qəbul etməyə razılıq verərsə, Vaşinqton əvvəllər dondurduğu aktivlərinin blokunu açacaq. Bu təşəbbüsün həyata keçirilməsində tərəflərin ciddi çətinliklərlə üzləşəcəyi ehtimalı olduğundan hələlik yekun qərar verilməyib. Xüsusilə nə qədər Qəzzalının könüllü olaraq Liviyaya getməyə razı olacağı da sual doğurur. Trump administrasiyasının 2025-ci ildə belə bir plan üzərində işləməsi onun əvvəlki dövrü ilə eyniləşdirilir. Respublikaçı prezident əvvəllərdə Fələstin məsələsində əsrin sazişi kimi tənqid olunan təşəbbüslərlə çıxış etmişdi. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump yenidən Fələstinlərin köçürülməsi haqqında fikirlərini genişləndirir. Əsrin müqaviləsi adını alan plan birbaşa olaraq Fələstinlərin bölgəni tərk etməsinə hesablanmış və Liviya əsas hədəf kimi seçilmişdir. İndi də elə Liviyanın üzərində Trump dayanıb və düşünür ki, məhz həmən əraziyə Fələstinləri göndərməklə bölgədə sülhü və təhlükəsizliyi təmin etmək olar. Ağ Ev lideri bir müddət əvvəl başqa açıqlama ilə çıxış edirdi. O, Qəzza bölgəsini yaxın şərqin Riviyerasına çevirəcəyini deyib. Fələstinliləri isə Misir və İordaniya kimi ölkələrə köçürməyə təklif edirdi. Bu fikirlər həm Ərəb, həm də Avropa ölkələrinin narazılığı ilə qarşılandı. Bu dəfə isə miqrantların köçürüləcəyi ölkə olaraq Liviya düşünülüb. Həmin dövlətlərdə Fələstinli icmaların artması siyasi, sosial və demoqrafik balans üçün ciddi təhlükə hesab olunur. Şərhçilər bildirirlər ki, həmin ölkələr Trumpın Fələstinlilərin kütləvi köçürülməsi planlarını öz milli təhlükəsizliklərinə təhdid kimi qəbul edir. Gedişat onu göstərir ki, hazırki strategiya istənilən nəticəni verməyəcək. Trump bununla Fələstinləri oradan köçürüb, oranı İsraillər üçün, yəni İsrail dövləti üçün daha böyük ərazini götürməsinə nail olmaq məsələsidir. Trumpın bu planı da digər planları kimi yerinə yetirilməyəcək. Əksinə, o Qəzzada sülhə nail olmalıdır və Qəzza əhalisinin, yəni Fələstinlər öz yerində Fələstin dövləti olaraq İsraillə yanaşı yaşamalıdır. Analitiklərin fikrincə, Trump administrasiyasının Fələstinlilərin başqa ölkələrdə yerləşdirilməsi kimi planları sabitlik və hüquqi baxımdan qəbul olunmazdı. Ərəb ölkələrinin əvvəlki sərt mövqeyi göstərir ki, belə bir strategiyanın həyata keçirilməsi üçün yalnız Liviyanın razılığı kifayət etməyəcək. Regional razılaşma və beynəlxalq hüquqi əsas da tələb oluna bilər.